1997-ci il təvəllüdlü Nuridə Əhmədovanın xəsarət alması ilə bağlı Yasamal rayon prokurorluğuna məlumat daxil olub. Prokurorluğa istinadən verdiyi xəbərə görə aparılan araşdırmalar nəticəsində zərər çəkmişin əri 1989-cu il təvəllüdlü Araz İsazadənin küçədə aralarında yaranmış münaqişə zəminində olması barədə əsaslı şübhələr yaranıb. Şəxsi münasibətlər zəminində ona çox sayılı bıçaq xəsarətləri yetirərək, Əhmədovanı qəsdən öldürməyə cəhd edərək hadisə yerindən qaçıb.